Türkiyə Silahlı Qüvvələrinin İraq və Suriyanın şimalında keçirdikləri antiterror əməliyyatı nəticəsində daha 15 terrorçu məhv edilib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. İraqın şimalındakı Qarə və Pençəkilit bölgəsində PKK terror qruplaşmasının 5, Suriyanın şimalında Frat Qalqanı və Barış Pınarı ərazisində isə PKK-YPG terror qruplaşmasının 10 silahlısı qətlə yetirilib.